Paytaxtın Səbai rayonunda Şuxov qəsəbəsi Salyan şosesində xüsusi karantin rejim qaydalarına əməl etməyən sosial məsafənin mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan Dostluq adlı istirahət mərkəzinin fəaliyyət göstərməsi aşkarlanıb. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinə verilən məlumata görə müvafiq tədbirlərlə iyulun 5-də istirahət mərkəzinin inzibatçıları və müştəriləri müvafiq polis bölməsinə dəvət olunaraq barələrində inzibati tənbih tədbiri tətbiq olunub. Saxlanılan şəxslər inzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb olunub.